Coğrafi baxımdan İranla sərhəddə yerləşməsi Azərbaycanla İsrail arasında əlaqələri çox mühüm edir. Eyni zamanda bu münasibətlər üçün böyük potensial yaradır. Yerli medianın məlumatına görə bunu İsrailin Xarici İşlər Naziri Eli Cohen Bakıya yola düşməzdən əvvəl jurnalistlərə açıqlamasında deyib. Bildirib ki, Azərbaycana səfəri zamanı o, iki ölkə arasında iqtisadiyyat, ticarət, müdafiə, enerji və innovasiya sahələrində əməkdaşlığın dərinləşdirilməsini davam etdirmək niyyətindədir. Xatırladaq ki, İsrail Xarici İşlər Naziri Bakıya 3 günlük səfərə gəlir.